Sabahla bağlı gəlib, mən onu oxuyum tez, sürətli şəkildə və birbirimiz, biz də fikirlərimizi bildirək bununla bağlı. Çox özür istəyirəm, indi mən axtarıram. Əsgər Həsənovun sualını oxudum. Atanur yazıb, Azərbaycan futbolu daşıyışlar sabah kimi yaxşı mali imkanlarına və yerli futbolçuya malik komandanın belə uğursuz çıxışı yenə də futbolda rəhbərliyi aminin böyük təsirinin göstəricisidir. İndi nəzərdə tutduğunu özü indiyə qədər tam olaraq anlayır əlbəttə ki, Atanur. Sabahla bağlı konkret bir sual var. Son 3 oyunda yaxşı təsir bağışlayıb bu komanda. Sizcə dəyişikliklər xüsus olaraq sənə verilmişdi. Bəli, İsmail Abdullayev soruşur. Buyursun. Bizim həmkarımız İsmail Abdullayev deyil. Onun adaşı və həm soyadıdır. Emin bəyə sual verin. O sabah klubunda işləyib və daha dolğun cavab verə bilər. Sabah son 3 turdu normal oynamağa başlayıb. Bunun səbəbi nədir? Şəxsi fikrim belədir ki, müdafiədəki dəyişiklik, konkret Ruslan Abışov, Bəhlul Mustafazadə tandemi, bir də Aleksey İsayevin oynaması. Onun fikri maraqlıdır, buyur, sən özə düşünürsən. Yəni, izləyicimizin fikrincə, əvvəlki oyunlarla müqayisədə sabah daha yaxşı təsir bağışlayıb. Prinsipcə, bu özünün nəticələri də göstərir, indi 4 xalda yığıblar son 2 oyunda. Yəni, Ruslan Abışovla bağlı fikrin o hissəsinə qatılıram. Çünki Ruslan Abışov elə ötən oyunda da ilk qolun ötürməsini Ruslan Abışov verdi. Bu oyunda gördü ki, Ruslan Abışovun nə qədər yaxşı ötürmələri var. Komandanı hücuma çıxarır. Bir lider kimi də komandada sevilən adamlardan biridir. O, məsələ onun tərəfinə qatılıram. Digər tərəfdən, bilirsiniz, o yaxşı özü də nisbi ifadədir də. Kimə görə yaxşı, onun nəyə görə yaxşı. Yox, elə demirəm. Yaxşı, yəni əvvəlki oyunlara nisbətən yaxşı mı deyirsən? Ümumiyyətlə yaxşı mı deyirsən? Bu şəraitə uyğun mu yaxşı deyirsən? Yəni ümumən bəli. Yaxşı yəqin ki demək olmaz, çünki yenə deyirəm, əgər Premier Liqadan sadəcə mən söz vermişəm, uzun zad danışmayacağam, qısaca deyim ki, əgər Premier Liqanın yeganə əcnəbi məşqçisi bu adamdırsa, əgər əlində bu qədər futbolçu varsa, bu qədər imkanlara sahib olub belə futbol oynayırsa, mən buna yaxşı deyə bilmərəm. Bəli. Məşqçi işi burada mənim fikrimcə o qədər də yaxşı səviyyədə görünmür. Əslində bir fikrimiz də var bununla bağlı. Şamil İmanzadə yazıb, özünün onun fikrincə sabahın bir oyun üslubu yoxdur. Komandanın nə oynadığını, hansı sistemlə oynadığını başa düşə bilmirəm. Komandanın çox yaxşı perspektivli oyunçuları var. Yəni müəyyən mənada hansısa bir mütəxəssis burada daha yaxşı iş görə bilərdi. Mən biraz ümumiləşdirdim Şamil, üzr istəyirəm bu ümumiləşdirməyə görə. Çox uzundur fikriniz ona görə. Və rəhbərlik necə səbr edir bu məşqçiyə deyib belə bir sual var. İndi bu sual rəhbərliyə ünvanıb. Ümid edirəm ki, onlar da bu barədə fikir bildirərlər. Amma hər halda son iki turdakı nəticələr müəyyən mənada, nəticə mənasında rəhbərliyi sabaha yəni, daha... Nəticə deyəndə ki, əgər bir komanda optimal, 6 oyun arda-arda məğlub olursa, mən yenə deyirəm, təbiətin belə öz qanuna uyğunluğu var. Haradasa heç-heç eləyəcək, haradasa qələbə də qazanacaq. Gomez demişdi ki, bizə bir qələbə lazımdır ki, özümüzə gələk, həm psixoloji cəhətdən. Uşaq qədər daha 3 oyun var. O 3 oyun da yeri gəlmişkən Neftçidir, Sumqayıtdır, Qarabağdır. Çox çətindir, yəni, bəli, görə nə qədər görə. Mən başqa bir məsələ istəyirəm, bir fikir yürüdüm. Son 2 turda yeri gəlmişkən Ramil Şeydev ehtiyatda qalıb. Artıq görür ki, əsas heyətli yerini itirib və bir oyunda Julio Cesar Rodriguez oynayıbsa, digərində Ulis Diallo oynayıb. Yəni, hər iki oyunda fərqli hücumçulardan asılı olaraq yəni, ehtiyatda qalıb. Və mənə görə doğru addımdır, bunu bəri başdan deyim. Çünki Ramil Şeydayev sabahın oyununa xeyirdən çox zərər verirdi və girdiyi oyunlarda daha çox winger kimi oynayırdı, xeyir vermirdi. Julio Rodriguez-də müqayisədə mən düşünürəm ki, Rodriguez oynamalıdır, o yox. Amma məsələ başqadır. Ramil Şeydayev həm də milli komandanın hücumçusudur. Hansı ki, son ildə bütün qol ümidlərimiz o adamla bağlı idi. İndi milli komandada da görür ki, yadırğıyıb qol vura bilmir. Nə olacaq Ramil Şeydayevin sonu, nə etməlidir? Bax, bu böyük bir sualdır Ramil Şeydayevin özü üçün. Çünki oynamaya, bundan sonra çətin ki, kiməsə lazım olsun və onun o maliyyə gözləntiləri ki var, mən bildiyimə görə çox bahalı oyunçudur. Yəni, bu tip klublarda heç onun maaşının yarısını alan yoxdur digər klublarda. Bəli. Bəlkə Neftçidə kimsə elə maaş alar, yerlilərdə heç inanmıram açığı. Amma başqa klublarda dəqiq ki, yerli bu qədər maaş almır, çox böyük maaş oynayır. Oturub fikirləşməlidir, düşünməlidir. Artıq həyatda öz yolunu tapmalıdır. Çünki cavan da deyil, artıq 24 deyil, yaşı 24 var. Yaşı var Amilin, az deyil, yəni əvvəl uşaq indi, kimi, əvvəl uşaq kimi, kimi yanaşırdı, amma indi oynamasa nə vaxt oynayacaq deyə sual çıxır. Hazır futbolçu lazım. Mən öz fikrimi deyə bilərəm. Bilmirəm heç nə qədər Ramil Şeydayev buna isti baxır və ya adını çəkdiyim Rəşad Sadıqov, çəkəcəyim Rəşad Sadıqov buna isti baxır. Ramil Şeydayev dəfələrlə deyib ki, mən milli komandada Rəşad Sadıqov görmək istəyərdim baş məşqçi kimi.
Çünki U21 millisində onun rəhbərliyi altında işləyib. Bu deməkdir ki, nəsə özünə qarşı. Deyib yəzəyə gələr, pulu dəyəkləşdirək, çünki sonra bu qalmaqal. Bəli, bəli, yəni istənilə aldı heç kim. Qalmaqal olmasın ki, hamı başa düşür ki, heç kim baş məhkçi olurlar, qeyri etik ifadələr. Biraz etikadan kənar ifadələr. Sonra bunu qalmaqala çevirirlər bilər. Yəni, Ramil Şeydayev U21 millisində oynayıb Rəşad Sadıq onun rəhbərliyi altında. Bir növ mənə elə gəlir ki, oradan nələrsə görüb hiss eləyib ki, əsas millidə də Və bugün əgər həqiqətən də bilmirəm, yenə deyirəm, nə heç kim deyənməz ki, Ramil Şeydayev ucuz pula gəlib oynayar, nə Rəşad Sadıqov gilə o pulu verə bilər, zirə verə bilməz. Amma misal olaraq deyirəm ki, şərti olaraq Rəşad Sadıqov deyirəm, bəlkə güvəndiyi bir məhcinin yanına gedər, özünə bir gün ağlayar. Çünki bu gedişlə bir ildən sonra Ramil Şeydayev heç kimə lazım olmayacaq. Görə bəlkə sabahda da ola bilər vəziyyət daha yaxşıya doğru dəyişsin, artırsın. Baxaq görə, həbəsim uzundur. Buna bənzər bir sualı bilmirəm, Şəmsəddin Abbasov. Verəcək, indi onun şəxsi şeydir. Sabah Şəmsəddin Abbasovun bizim futbolda qonağı Zirən Başməhsi Rəşad Sadıqovdur. Rəsmi surətdə xahiş elədi Şəmsəddindən. Emin Abbasov xahiş elədi. Artıq yeni qərarda sən özün verərsən. Reklama qədər dəqiqə yarım ya da biraz da az vaxtımız var. Mən bu oyundan sonra məşqçilərin dediklərini istəyərdim. Tez istərlə də olsa, heç olmasa çatdırım. Vicente Gomez. İki fərqli hissə izlədi, iki hissəni heç bir komandan qon şansları olmadı, amma fasilədən sonra ona yaxşı başladıq, rəqibin sayazlığından istifadə edə bildik, lakin qon imkanlarına yarana bilmədik. Bu dəyişiklikləri etməyə başlamışıq vəziyyəti sabahı durumdan çıxarmaq üçün. Hamısı nağıldı. Qomisin dediklərində bir dənə tutarlı argument, tutarlı fikir, nəsə reallığa əsaslanan bir şey görmək. Yaxşı oynayır, hər oyunda eyni şeydir. Ötən oyunda eyni şeydir. Hücumçudan dəyişərək nəticəni qorumağa oynadınız. Bu əvəzləmənin səbəbi hücumçudan keyfiyyətin fərqli olmasıdır. Düşünürəm ki, Ramil Şeydayev ona girməsi müsbət təsir oldu. Bir sıra qol imkanlarınız. Qoy desin, hansı müsbət təsir və hansı epizodda Ramil Şeydayev birbaşa epizodda iştirak edib. Bilmirəm, yəni o adamın mən dediklərin, valla yenə deyirəm, biraz futboldan anlayışı olanım görək ki, o sıradan Avropanın, nə bilim, yüzlərlə, minlərlə elə məşqçisi var. Yo, Azərbaycan standartlarına görə də ortabab məşqçidir. Kim demir ki, Azərbaycana, yəni İspaniya çempionatında da işləməyib ki, kimdir ya İspaniya çempionatında, Azərbaycan çempionatına gələn, bu da aydın məsələdir.